Qarabağda mina təmizləmə əməliyyatları həyata keçirilib və bu ərazilərə səfər çərxivəsində sərnişinlər üçün təlimatlar hazırlanıb. Oxuazın məlumatına əsasən, bu işğaldan azad edilmiş ərazilərə müntəzəm avtobus marşrutlarının açılması ilə bağlı keçirilən brifinqdə Azərbaycan Respublikasının mina təmizləmə yayidliyinin idarə heyətinin sədrinin müavini Samir Polatov deyib. Onun sözlərinə görə sərnişinlər bu ərazilərə təhlükəsiz gediş-gəlişin təşkili üçün zəruri olan bütün tədbirlər alınıb.